vuranlar şimşekler məni. Mənə biraz ümit, biraz sevgi ver. Kim deyir sevənlər çox şey istərmiş, ovuc içi gedər xoşbəxtlik yetər. Korkutmaz boranlar şimşekler məni. Mənə biraz ümit, biraz sevgi ver. Kim deyir sevənlər çox şey istərmiş, ovuc içi gedər xoşbəxtlik yetər. Açtım ellerimi dilenci kimi, bu köylüm sevgiden sedaya ister. İki bir körpenin sevinci kimi, ovuc içi gedər xoşbəxtlik yetər. Sevgi var, vətən var, demək mən varam. Eşkimə sadiqəm, batmam günaha. Heç nə istəmirəm tanrıdan daha. Ovuc içi gedər, xoşbəxtlik yetər. Sevgi var, vətən var, demək mən varam. Eşkimə sadiqəm, batmam günaha. Heç nə istəmirəm tanrıdan daha. Ovuc içi gedər xoşbəxtlik yetər. Açdım əllərimi dilənçi kimi, bu könlüm sevgidən sədəqə istər. İki bir körpənin sevinci kimi, ovuc içi gedər xoşbəxtlik yetər. Açtım ellerimi dilenci kimi, bu könlüm sevgiden sedaya ister. İki bir körpenin sevinci kimi, ovuc içi gedər xoşbəxtlik yetər. Ovuc içi gedər xoşbəxtlik yetər. Ovuc içi gedər xoşbəxtlik yetər. Mübariz Tağıyev, Respublikalı Xalq Artisti canlı əfsanəmizin ifası ilə bugünkü proqramımıza başladıq. Gün başladı dəyərli dostlar və elə belə başlamadı. Özəl bir məqamla başladı. Əziz tamaşaçılarımız, bugün bizim dəyərli sənətkarımızın gözəl ifaları ilə gün başladı, başlayıb, davam edəcək. Amma bugün həm dəyərli sənətkarımız Mübariz müəllim üçün, həm bizim üçün, həm Azərbaycan musiqisini sevənlər üçün gözəl bir gündür. Çünki dəyərli sənətkarımız bugün düz 75 illik yubileyini qeyd edir və bizimlə bərabər. 15 oldu. Və mən hal-hazırda kadrdan çıxaraq gözəl bir gül çələngini istəyərdim ki, gətirin. Yaxşı ki varsınız Mübariz müəllim. Bu da bizim aynə gözəl. Azərbaycan televiziyasından sizə özəl bir hədiyyə. Sevgilərim, bir ovuc qədər deyil, bir dünya qədər. Xoşbəxtlik diləyirik, sağlıq diləyirik. Hər zaman bax belə, biraz əvvəl verişin əvvəlində təbii ki görüşdük, danışdıq, təbrikləşdik və söylədim ki, maşallah, maşallah, gözə gəlməyəsiniz. İllər heç də sizi dəyişmir, Mübariz müəllim. Bax, 50 illik yubileydə bərabər idi ya. Bəli, elədir. Allah bizə daha-daha neçə-neçə yubileyləri bərabər keçirməyimizi nəsib etsin. İnşallah bu da bir artıq elinir də bizə. Mən də əlavə eləmək istəyirəm ki, 50 illik yubileyin üzərindən 25 il artıq keçib və Mübariz müəllim, sizə can sağlığı arzulayırıq. Bax, ifa etdiyiniz bu nəğməni bütün Türk dünyasındakı ən dəyərli ifaçılar ifa etməkdədir. Amma hər zaman Mübariz Tağıyevin ifası bizim qəlbimizə xüsusi bir yer tutur. Bütün Azərbaycan xalqı, dünya Azərbaycanlıları, o taylı, bu taylı Azərbaycanlılar bizi izləyirlər və həmçinin sizə olan böyük bir sevgiləri var. Və biz həmin onların da bilirəm ki, hal-hazırda ürəyindən keçən təbriklərin hər birini sizə ünvanlayırıq. Bir daha sizə can sağlığı arzulayırıq. Minnətdaram. Bilirsiniz, bugünkü günün sözünüzü 75 dediniz, olsun 75 nə olar ki? Ancaq ki, bütün uşaqlıq illərim, gənclik illərim göz önümdən gəldi, getdi, nədənsə bilmirəm, nə ilə bağlıdır. Oxuduğum məktəb,
Mektep dostlarım. Üzgüçü olmuşam. Bu yada düştü. Mübariz müəllim, demək siz də artıq o fikirləri oxumaq kimi xüsusiyyətiniz var. Adət üzrə Elnur onu eləyir. Bax, indi bir-bir istədiklərimi bizim redaktor Müşfiq də söylədi. Biraz əvvəl sizdən soruşanda dedim ki, bugünə qədər o qədər bir-birindən gözəl mahnılar ifa etmişsiniz ki, amma ilk ifa etdiyiniz hansı mahnı olub? Bir fikirləşdik ki, nə bilim, nə bilim. Təbii ki, ilk dəfə Azərbaycan televiziyasında məhz bu mahnısı ilə sevildi, ürəklərimizi fəth etdi. Balacadan tutmuş böyüyə qədər. Xatırlayırsınız mı emin o gözəl nəğməni? Xatırlayıram. Bəli, o mahnını özüm bəstələmişdim. Necə bunda bilərəm ki, düzdürmü? Çox maraqlıdır ki, yəni bir dəfə efirdə səslənmişdi artıq. Dəvət elədə Rostoviyə və dənizdə bir gəmidə çəkildi o mahnı. Rəqslərin müşahidə. Uşaqlar rəqs edirdilər, çox maraqlıydı. Belki həmin o... İcazə verirsiniz bu gözəl gülçələngini Elnur masasında, bu sizin rahat olmayan. Və həmin o gözəl ifanı istəyirik ki, tamaşaçılara təqdim edək. Olar mı? Mənim əzizlərim. Yəni görürsünüz də, o qədər tərif namələr getdi ki, mən yadımdan çıxdı ki, sizləri bir salamlayayım. Sabahınız həmcə xeyirlər açılsın. Var olun, mənim əzizlərim. Ailənizlə bircə xoş günlər görəsiniz. Mənə xalqım. Var olun. O zaman hazırıq. Bəli, bəli, hazırıq. Tam olaraq hazırıq. Və tamaşaçılarımız, gəlin həmin o gözəl ifanı eşidək. Nə bilim? Eşidək. Thank you.
olacak, kim solacak? Ne bileyim, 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 ne bileyim. Bak bu nəğme ilk dəfə Azərbaycan televiziyasında Mübariz Tağıyevin ifasında səslənmişdi. Azərbaycan televiziyasındakı ilk ifasını hal-hazırda sizə təqdim etdim. Bugünə qədər də sevilir. Arda Ardıcılıqla təbii ki, bir-birindən gözəl hit mahnılarını təqdim etdi. İllər ötsə də, əlbəttə ki, mahnılara olan sevgimiz, saygımız dəyişmir və necə elə... Yübilərin özü kimi. Maşallah, maşallah. Allah sizə uzun uzun ömürlər nəsib etsin ki, ama yenə də səhnəmizdə olasınız. İlləri xatırlayacağım. 40 il ötüb bu gözəl nəğməni ifa etməsinin Azərbaycan televiziyası. 40 il. Mübariz müəllim, 40 il. Həli. 25 il bundan öncə Xədicə sizin 50 illik yübiləyinizdə aparıcı olaraq iştirak edirdi. Tamaşaçılar da bunu bilsinlər ki, 25 il öncə Xədicə hələ aparıcı idi ya, bax deyəsiniz. O zaman səhnədə ilk addımlarını atırdım da, düzdür. Mən elə səhnədə aparıcı idim. Bax gör hansı karifelərlə bərabər. Addımlar olsa da çox tamaşaçı tərəfindən sevilmiş bir aparıcı. Bir daha biz dəyərli sənətkarımızı Azərbaycan televiziyası adından, bütün tamaşaçılarımızı adından səmimi qəlbdən təbrik etmək istəyirik. Sizə can sağlığı arzulayırıq. Yenə də gözəl nəğmələriniz səslənsin və yenə də xatırladıram ki, əziz tamaşaçılarımız, hal-hazırda biz bax bugün burada gün başladığında yalnız və yalnız Mübariz müəllimin gözəl nəğmələrini, sevdiyiniz nəğmələri səsləndirəcək. Mübariz müəllim, buyurun əyləşin, sizə qəşəng bir rəngi çay da süzmüşük. Elə gül çələnginizin yanına. Bax, hər halda bilirəm ki, Mübariz müəllim. Mübariz müəllim burada. Burada vaxtaşırı bizim verişimizi izləyir. Bilirsiniz ki, burada müxtəlif mövzular ətrafında danışmışıq. Bəli. İstər sağlamlıqdan tutmuş, qidadan tutmuş, sağlam həyatdan tutmuş, yeniliklər, yeni-yeni işgüzar, bacarıqlı xanımlarımızı tanıtmış. Ümumiyyətlə, bütün sahələrdə bacarıqlı olan insanları dəvət edirik. Amma sağlıq hər bir şeydən önəmlidir. Düzdürmü? Sonuncu dəfə nə zaman həkimin belə deyək də, nəzarəti altında olmuşsunuz və yaxud da ki, ümumi bir check-up etmişsiniz ki, görün bir orqanizmdə nələr çatışır, nələr çatışmır. Ondan qorxuram. Hiç qorxmuyor. Əgər üzümün tutsam o tərəfə görüm nə var, nə yox. Ola bilər ki, çox məsələlər aydın ola. Hiç qorxmuyor. Hiç bilirdiniz ki, ümumiyyətlə, Azərbaycanda əksəriyyətimizdə ümumiyyətlə, vətəndaş olaraq göz çatışmamazlığı var. Yəqin ki, eşitmişsiniz. Və bunu həkimə getmədən də evimizdə bunu test edə bilərik. Əslində qalsa, kaş ki, əlimizin altında yod olsaydı, dəyərli izləyicilərimizdə. Yəqin ki, əksəriyyətiniz onu bilirsiniz. Bu bizim ən böyük problemlərimizdən biridir. Bəli, yod çatmazlığı. Amma biz indi o problemi aradan qaldıracaq. Deməli, nə edirik, dəyərli dostlar? Hər birimizin bir cür, min cür bəhanəmiz var da. Həkimə getməyə vaxtım yoxdur, tələsirəm, vaxtım olmadığından və yaxud da ki, narahatam, birdən həkimə gedərəm, acaba birdən bir şey deyər, sonra içmə salıb dərd eləyərəm. Evdə, bax, elə indi mən sizinlə danışa-danışa, əgər əlinizin altında yod varsa, kiçik bir dama çəkin. Bax, biləyinizdə, kiçik. Bir neçə saat gözləyirik, Mübariz müəllim. Əgər bir neçə saatdan sonra həmin o damalar yox olursa, deməli, orqanizmimizdə nə yoxdur? Yod yoxdur, müəllimə. Müəllimə dedi, biz də bildik. Əziz tamaşaçılarımız, hal-hazırda biz sizə həm də uzun ömürlüyün bir sirrini açmış olduq. Nə qədər orqanizmimiz sağlam olarsa, bir o qədər də uzun ömürlü olarıq. Ona görə də məhz bu mövzuda dəvət edəcəyimiz qonağımız var. Doğrudur. Mütəxəssisdir sözün əsr mənasında. Bilgisi həddindən ziyadə çoxdur. Nəinki ölkəmizdə, ölkəmizin hüdudlarında da onun... Belə deyək də, bilgilərindən yararlanan insanlar var. Söhbət Leyla Zülfüqarlıdan gedir, həkim Ciyitoğluq. Xoş gördük, Leyla. Bax, nə özəl gündə gəlmişsin, əzizim. Özəl gün, gözəl bir gündə, dəyərli sənətkarımızla bərabər. Mən də çox məmnunam, bəli, bunu istəyirdim. Salam, dəyərli sənətkar. Ay, çox minnətdaram. Necə sən, Leylacan? Hətta yanımda oturum. Yod çatışmasından danışdıq. Giriş sözü olaraq artıq söylədim, amma peşəkar olaraq həkim olaraq sənsən, sən daha yaxşı bilirsən. Çox doğru və gözəl söylədin ki, mən də dedim respekt. Allah olsun. Xəlicəm, gözəl giriş etdim. Mən düz başa düşmədim. Damarı kəsirik. Yox, estağfurullah. Rusça desəm, yod və kletka. Və
Yok damaları çekirik. Ben yok damar işledim. Büyüklerimiz her zaman elib de. Ay soyuq demişim bir kürəyimi yok damaları çekir. Yəqin ki yadınızda. Bəli. Ben ne kadar doğruymuş. Sen deme adi elementar bildiğimiz bu yod. Biz onu antiseptik bilirdik, antibakterial bilirdik. Həm də çox gözəl ağrı kəsicidir. Yəni, indi son dövrdə qrip virusu ilə təmaslayır ki, virusun... Hətta boğaz nahəsinə belə edə bilərsən. Verdiyi bir ağrılar var ki, biz uşaqları çalışaq maksimum antibiotiklərdən, antiviral preparatlardan uzaq tutaq. Bunun üçün təbii tərkiblər var ki, məsələn, yodun özü. İnanın, uşağınız, məsələn, indiki dövrün virusu, mən də bir körpə uşaq anası olaraq evdə görürəm. Maksimum onu kimyəvi preparatlardan uzaq tuturam. Məsələn, yodla tez-tez təmaslayır. Sinəsi nahiyyəsindən yod kritikaları çəkmək. Bu nə qədər doğruymuş. Demək nənələrimiz o vaxtdan çox doğru bilirdi. Böyüklərimiz. Və ağrı kəsici effekti də var imiş ki, bu virusun verdiyi bir əzələ miyazit var, əzələ ağrıları var ki, indi biz böylər bir təhər gücünən dözürük, hətta ağrı kəsici içmək istəyirik. Uşağa biz ağrı kəsici necə verək? Verməməliyik. Bunun üçün də elə yodu, ümumiyyətlə, dedim axı, əzələ ağrıyır. Ona görə elə tək sinəyə yox, kürəyə, qola, ayaqlarına. Əzizlərim, ayaq ağrıları ölkəmizdə çox şikayət edənlər var. Ayaq ağrılarından siz zaman-zaman həftədə 2-3 dəfə yod kletkasını edin. Görün necə ağrılarınız gedir. Ayağın altına çəkmək lazım, yoxsa fərq etmir? Fərq etmir. Elə yuxarıdan ağrıyan nahiyyə daha çox da altı olarsa nə gözəl. İndi mən buradan bir məsələni açıqlamaq və aydınlığa gətirmək istəyirəm ki, deməli, əgər biz bu yoddan danışırıqsa, təbii üsulla yod almağın da qaydaları var. Deməli, səhər saat 6 radələrində günəş çıxarkən dəniz kənarında ona yod brom deyirlər. Gedirsiniz dəniz kənarına saat 6-da gün çıxır və gün çıxana qədər bütün o proseslərdə dənizdə çimmək və yaxud onu qəbul edəmək özü də təbii yod qəbuludur. Bu arada yodun ən böyük mənbəyi qaynağı elə torpaqdır, sudur və dediyimiz gibi dəniz suyundandır. Dəniz suyunun o ətrafda biz gəzərkən ondan aldığımız nəfəs. Mən yadıma düşürüm. Bütün mağazalarda, baxın, fikir vermişsinizsə, duzların əksəriyyəti də yodlaşmışdır. Bəli, mütləq istifadə edilməliyik. Amma indi mən irəliyən dəqiqələrdə söyləyəcəyim ki, kimlər, xəfif bir kateqoriya var ki, kimlərə olmaz. Onda həmən danışaq. Tiroid xəstəliyinin autoimmün proseslərdən əziyyət çəkən Hashimoto deyilən bir kateqoriya var ki, onlara biz yodsuz duzlar... Qalxana bənzər vəzidən söhbət edilir. Bəli, qalxana bənzər vəzinin... Bu arada belə danışım, girişi belə edim. Ümumiyyətlə, yod orqanizmamızda istehsal olunur. Yəni, qalxanvari vəzinin olmazsa olmaz dediyi əsas komponentlərdəndir. Və ölkəmizdə çox sayılı zoq xəstəliyi, hətta tirodektomiya edirlər, qalxanvari vəzi götürülür. Bunlar nə idi? Sən demə vaxtında verilən siqnalları hiss etməyiblər. Yod o qədər defisitə düşüb ki, çünki gündəlik biz 10 mikrogramdan çox almalıyıq, insanlar bu qədər azalır. Vaxtında verilən siqnal dedikdə nəyə diqqət getirməliyik, Leyla? Məsələn, dediyim kimi, bu ən çox qidalarımıza fikir verməliyik ki, məsələn, dəniz məhsulları yodun ən böyük qaynağıdır. Aydın məsələdir ki, biz ölkəmizdə bunu az istifadə edənlərik. Məsələn, dünya ölkələri içərisində böyük bir araşdırmanın nəticəsində Yaponiya birinci yerdədir. Yəni, burada bu cür xəstəliklərin əziyyət çəkənlər yoxdur. Çünki dəniz məhsulları, onların bütün günü yeməklərin içərisində bu var. Leyla xanım, Evçala, Salyan. Kür ətrafında olan rayonlarımız var, hamısı balıq mı? Yox, biz yəmək çox ət yiyən milləti. Xeyr, balıq yiyən milləti. Mən deyirəm sizə, balıq yiyən çoxdur. O zaman Elvin bəy özü balıq yiyən. Həmçinin tərkibində yod olan təbii bizim tərəvəzlərimiz də var. Bəli, bəli, bəli var. Bu xurmadır, qozdur, feyxuadır. Hətta bildiyimiz ax kələmin də tərkibində var. Hətta portağalda. Bəli, və yod nə edir? Dediyim kimi, 50 mg-a qədər daha çox qalxanvari vəzinin tərkibində var. Hətta bizim bilmədiyimiz əzələlərimizdə də var, dərimizdə, qan hüceyrələrində də vardır. Həddən artıq biz minimuma indirəndə, çünki gündəlik biz onun 200 mikrograma qədər dozanı almalıyıq. 150-200 mikrograma qədər. Amma o qədər bunu minimuma indirir ki, gəlir 10 mikrogramın altına düşəndə artıq çox ciddi xəstəliklər başlayır ki, zob düyünləri, bu ondan xəbər verir ki, qalxanvari vəzinin hormonları aşağı düşür. Ona görə biz həkimlər ilk öncə analiz, mütləq 2 aydan bir, 3 aydan bir ən vacib analizdir TSH dediyimiz qalxanvari vəzinin vacib hormonlarından. Yəni bunu verdiyi də artıq
orada simptomlardan hiss edirik. Ama buna qədər isə bu testləri edin. Yodun çatışmazlığı ilə bağlı, yəni həkimə getmədən də bunu o testləri evdə özünüz edə bilərsiniz. Və simptomları nədir? Qışqırma simptomları onu var. Onu soruşmaq istəyirdim ki, biz yoddan əziyyət, yəni yod çatışmazlığını hiss eləmək üçün nələrə diqqət eləməliyik? Bəli. Nə zaman bilməliyik? Bunun çox belə qışqıran simptomlar var ki, həddən artıq yorğunluq, qəbizlik probleminin arxasında mütləq araşdırılanda baxırıq ki, bu xəstəliklər durub yod defisitidir. Demək, saç tökülmələri, dırğınlıq, əzginlik, yuxusuzluq. Bəli, bütün bunlar durur. O yüzden de dediğim kimi biz yemek rasyonumuzda dəniz məhsullarını əgər bu kadar çok etmeliysen ki, mesela ben praktik hekim olarak haftada çok mesela 3 defa bunu kabul edin, görürüm ki reaksiyonu deyirler çok durur. Mübariz müəllim, qida rasyonunda haftada neçə dəfə balıq məhsullarını yiyirsiniz? Burada gənc olan söylüyor ki, əksəriyyətiniz balıq yiyin. Müəyyən səbəblərə görə biz dostumuzla sahildə yaşayırıq, balda. Ona görə balıq. Bəlkə də sizin belə cavan, şux, gümrah qalmağımızın səbəblərindən biri budur. İnşallah gözə gətirməyiniz. Və yod ən vacib ağıldır. Baxın, miyelin qişanı ən əsas qidalandıran maddə yoddur. Yəni, insanların diqqət yaddaş pozğunluğu varsa, yuxusuzluqdan əziyyət çəkirsə, artıq eşitdiyi informasiyanı qavramamaq problemi kimi problemi varsa, IQ defisiti biz deyirik də, yəni sanki ağıl zəifliyi. Bu, övladlarınızda daha çox fikir verir. Bir də hamilə xanımlar daha çox diqqət Ağılınızı artırır, esas maddədir. Yod ağıl da olabilir, ancak ki, bir de balıq da lazımdır bize. Siz benim kimi balıq yiyen değilsiniz. Cemaat işsiz, üzümü çür aptekə, vitamin D deyirlər ki, bak bu elə həmin dediyimiz o günəşdir, balıqdır vs. Bəli, görürsünüz, mübariz məlumaş olun. Balansı bundan uyğunlaşırlar, ancak ki, təbii balıq, dənizə getmək bu tam başqa bir şeydir. Nə ki, aptekdən nəyisə alıb, qarışdırıb, içmək bu... Bu əlavədir. Bu vəzvasitədir. O qida əlavələrini biz danışırıq. Leyla xan, bir sual verim. Gəlin, baxın, indi biz burada balıqdan danışdıq. İnsanlar başlayacaq balığı yeməyə. Amma balığı da yağla qızardırlar. Onu nə eləyirlər? O tərkib itir axı. Tərkib itir, o zaman biz qlikinasiya prosesi başlayır. Yazıda öncəki verişlərimizdə danışmışdıq ki, artıq zülal funksiyasını itirməyə başlar. Xeyr, bunun üçün biz sobada versiyası ən vacibdir. Ya közdə, ya sobada, ya da parda. Qızardılmış, qaralmış var, orada yanır da. O zəhərdir. Çox ciddi toksiki maddədir ki, birinci növbədə qaraciyərimizi sıradan çıxarır. Yüklənir qaraciyərimiz. Sonra biz qaraciyəri təmizləmək üçün bir sətə tədbirlər aparırıq. Bir də Leyla, zəhmət olmasa bu sualıma da cavablandırır ki, əksəriyyətimiz deyəndə ki, yod çatışmazlığı varsa, təbii ki, duzdan, müəyyən qidalardan qəbul edirik. Bir də yodlu duzdan. Suyun içində bir neçə damcı yod əlavə etsək. Bəli, bir neçə damcı, yox, yalnız bir damcı, bir damcı artıq çoxdur. Hətta 5 gündən bir damcı. Çünki bilirsiniz, tibbdə çox ciddi polemikalar var. Amerikadan çıxan iki ağıllı həkim belə bir propaganda elədilər dünyaya ki, onlar böyük dozada yodu tövsiyə etmişdilər. Və son araşdırmalar ki, bizim Türk hocalarımıza təşəkkür düşür buradan. Doğrudan da Türkiyədə çox ciddi professorlar araşdırma edərkən müşahidə etdilər ki, sən demə, biz siz necədə, o qızıl ortalığı tutmaq lazımdır da. Yodun heç çatışmamazlığı hansı xəstəliklərə gətirdi? Yodun həddən artıq böyük dozada olması da uzuvları, yəni kistalar qalxanvari vəzində çox ciddi pis xəstəliklər də əmələ gətirə bilirdi. Ona görə ən əsas dozadır. Dediyim kimi, 150-200 mikroqram dozanı əhatə edəcək. Çox ciddi defisit varsa, biz damcılarla bunu toparlayırıq. 5 gündən bir damcı. O defisiti olana, amma olmazsa Mübariz müəllimin dediyi sözdə çox böyük deyək ki, dəyər var, çox gözəl fikirdir ki, daha çox yeməklərdən alsaq biz defisit olmayacaq və damcılara da üst tutmarıq. O yüzden də mən təbii bir tərkib deyim, laminarium. Dəniz kələmidir. Bu Yaponiyada çox yeyirlər, amma bizdə də ölkəmizdə bunun marketlərdən tapa bilərsiniz müəyyən qida kimi və yaxud da aptiklərdən tərkibdir. Kapsul şəklində artıq bu tərkibi gətirmişik. Var, laminarium, yəni bildiyimiz suplementlərdir. Sağlam həyat tərzi yaşayır. İçirsiniz də laminarium. Hər səhər idmanla məşğuldur, dənizin sahilində yürüyür, vitamin D-ni alır. Bax, o Yapon kələminə qidalanır, balıq məhsullarıyla. Yapon kələmi, Yapon əzgili, bunların hər biri bizim qida rasyonumuzda var. Leyla xanım, biz yavaş-yavaş söhbətimizi yekunlaşdırmalıyıq. Çünki iyilik sizinlə olan bu mövzumuz uzun çəkə bilərdir. Hansı qida məhsullarında əlavə nələrə diqqət yetirməliyik, nə yeməliyik? Nələrə diqqət yetirməliyik? Məsələn, tək balıq deyil də, dəniz məhsulların içərisində burada krevetkalar var, dediyim gibi yosunlar var və s. Bundan əlavə gündəlik, məsələn, qoz çərəz olaraq 5 ədəd qozun hər gün yeyilməsində çox böyük fayda var, əzizlərim. Düzdür, mən belə bir fikir də söyləmişdim ki, qoz əslində çərəz olaraq
əks cins nümayəndə kişiləri üçün seçilən bir çərəzdir. Çünki daha çox sinkin orqanizmdə sintezini artırmaqla bilavasitə testosterona təsir edir ki, testosteron kişi hormonudur. Bu normal dozada həmişə olmalıdır kişi vücudunda. Fındıq isə fitoestrogendir, qadın hormonunu yüksəldən bir çərəzdir. Ona görə mən gündəlik insanlara deyirəm ki, kişilər daha çox, 5-dən də çox qoz yeyə bilərlər, bir ovucu qədər. Qadınlar da fındıq yesinlər 5 ədəd və badam da bu selenium tərkibli, selenium ağırlıqlı bizi hər, çox ciddi antioksidant hər bir məsələlərdən qoruyur. Yəni, belə çərəzlərlə günümüzə başlasa, biz şirniyyatlar, apur-çupurlar, o səhv qidaları istəməyəcəyik. Çox sağ ol, əzizim. Çox sağ ol, dəyərli məsələlərinə görə biz bugün orqanizmdə, vücudumuzda yod çatışmalısılığına danışdıq. Və siz gün başladığını izləyirsiniz, unutmayın ki, gün başladı ya. Bizim ev Mebül Şəhərinin sponsorluğuna baxırsınız. Gözlerimin önünde eksin canlanır yine dünyanın hoş gününde azap verirsen bana elin elinden uzak sesim sesine gitmiş dalgalar, kayalara çırpınır,
sevenlerin tali amansız olar. Mehabbetin heykeli akılmaz kalar. Aylar öter, il geçer, zaman değişer. Yüreklerin yarası, yüreklerin yarası sarılmaz kalar. Sert olsa dalgalar, dalgalar çırpınır. Yürüp dönen yolları kesip bir intizar. Sensiz kalan sevgim bir ümit ilerle gider. Sert olsa dalgalar, gayalar çırpınır. Geri döner yolları kesip bir intizar. Sensiz kalan sevgim bir ümit ilerle. Mübariz Tağıyev'in 75 illik yübreğini beraber bugün deydi değerli dostlar. Bugün hele gün yeni başlayıp bundan sonra hele daha ne özel dergeler olacak, günler olacak. Ve elbette ki bugün Mübariz Bəlimin repertuarında olan o vətənpərvərliyle dolu olan nəğmələrimiz de səslənəcək. Çünkü 44 günlük vətən müharibəsində məhz bu nəğmələr bizim hər birimizi ruhlandırırdı, coşdururdu. Xatırlatmaq istəyirəm ki, bugün Mübariz Bəlim bir neçə məqamlara toxundu ki, gəncliyində peşəkar üzgüçülüyle məşğul olub. Mən də əlavə olaraq qeyd edeyim ki, 2000-ci ildə Azərbaycan Respublikasının Məktər Artisti, 2006-cı ildə Xalq Artisti fəxri adına layiq görülüb və hal-hazırda da Prezident təqaüdçüsü olaraq bizim dəyərli sənətkarımız 75 yaşını qeyd edir. Maşallah. Allah bizim böyük sənətkarımız Rəşid Behbudova da rəhmət eləsin ki, məhz sizin kimi istedadlı bir insanın tanınmasında onun çox böyük rolu olub. Hətta çox gözəl yazı qabiliyyəti də var idi daha gənclik illərində. Hətta biz bayaq əvvəl qeyd etdik ki, Mübariz müəllimə ki, mütləq o xatirələri bir kitab kimi çap elətdirmək lazımdır. Rəşid Behbudovla bağlı xatirələrinizdə. Yəni xatirələr var, bəli, o illərdə dünyanın bir çox ölkələrində olmuşam. Təkcə bir Hindistanda 8 dəfə, Amerika Birləşmiş Ştatlarında 8 ay oturmuşuq. 8 ay. Amerikada 8 ay. Bəli. Yer üzündə elə Allah bir... Almanya, sen de gideceksin. Qahirə, nə bilim, Japonya, neysə, uzun söhbətdir. Ancaq ki, bir məsələ var ki, Rəşid Behbudov teatrı, o dahi insanın məktəbi, akademiyası nə verir? Bilirsiniz, maraqlı bir məqam var idi ki, ya orada gərək onun istədiyi istiqamətə yönələsən, ya da ki, heç bir şey, belə də. Mübariz mənim, sizdə ən çox sevdiyim məqamlardan biri odur ki, hər zaman ətrafınızda gənclər olur. Necə ki, Eldar Mansurov sizin dəyərli dostunuz, bilirəm ki, o da bu dəqiqə izləyir. Həm salamlayırıq, həm də onun da təbriklərini sizə çatdırmaq istəyirik. Çünki onun da bəstələdiyi bir çox nəğmələr var ki, sizin repertuarınızda ən önəmli pillədədir. Mən istəyərdim ki, bax gənclərə sizin dəstəyiniz var və biz də gün başladı verişi olaraq, Azərbaycan televiziyası olaraq ən əsas missiyalarımızdan biri odur ki, gənclərimizin hər hansı bir layihəsi olursa, istedadlı insanların hər hansı bir layihəsi olursa, onları işıqlandıraq. İndi isə dəyərli sənətkarımızın yanına 3 istedadlı insan dəvət edəcəyik. Çünki bu 3 istedadlı insan və Azərbaycan kinosunun gələcəyi sayıla biləcək çox istedadlıdırlar. Onlar Qarabağ Hekayələri adlı gözəl bir əsərlər. Qısa film hazırlayıblar. Dünən, bugün, sabah. Amma adlarını sən ayrılıqda adlarını mən ayrı-ayrılıqda söyləyəcəm. Amma istəyərdim ki, icazənizlə həmin o gənclərimizi dəvət edək. Olar mı? Məzahir Həşimov buyuracaq. Gülay xanım Babayevanı dəvət edirik. Xoş gəldiniz sizə. Və Qulu Əskərov dəvət olunur. Xoş gəlib səfa gətirmişsiniz. Təbrik edirik Gülüdən. Qeyd edək ki, fevral ayının ikisində artıq tamaşaçılar məhz bu qısa metrajlı filmləri izləyə biləcək. Qarabağ Hekayələri adlı, dünən, bugün, sabah. İstəyirsiniz, adlarını sadalayaq. Adlarını sadalayacağım. Xatırladıram ki, Məzahir Həşimovun çəkdiyi filmin adı Sizə Məktub Var, 39 dəqiqə gedir. Gülay Babayevanın ərsəyə gətirdiyi filmin, qısa metrajlı filmin adı Arxa Cəhpədir, 26 dəqiqə gedir.
Qulu Əskərovun ərsəyə gətirdiyi Hasar filmi isə, qısa metrajlı filmi isə 26 dəqiqə gedir və ümumilikdə sizə təqdim olunacaq fevral ayının ikisindən və həmçinin xatırlatmaq istəyirəm ki, bu dəyərli rejissorlarımız, insanlarımız həyatlarda filmi həsr edən insanlardır. Çünki gənc olmaqlarına baxmayaraq artıq bir çox etaplardan keçiblər, tamaşaçılarımız onların əl işlərini görüblər, onların təxəyyülünün nəticələrini görüblər, seviblər və bu gündə bu layihədən danışmaq istəyirik. Çox həssas bir mövzu ətrafında. Çox həssas bir mövzu. Buyurun siz də əyləşin, Mübariz müəllim. Əyləşim ancaq ki, bütün illər boyu, uzun illər boyu, yəni kino studiyanın fəalsız olmağı və s. Bir çox yolları bağladı, kəsdi faktorlar. Ancaq ki, bütün bunlara baxmayaraq, gənc nəslin nümayəndələri müəyyən festivallarda, baxışlarda iştirak ediblər, qalib gəliblər. Və bugünkü günə indi zəvət edibsiniz. Əslində bu ürəkdən qalibdir, çünki çox gözəl bir yeni-yeni proyektlərlə gəlirlər, müharibə temaları var və s. Mən Məzahiri də çoxdan tanıyıram. Yəni, demək olar ki, illərdir tanıyıram. Qulu Əskərovu da tanıyıram. Gülay xanımla indi tanış oluruq, amma bilirəm ki, hələ gələcəkdə böyük əsərlər bəxş eləyəcək bizə. Gəlin, elə adı çəkilən Qarabağ hekayələri ilə bağlı o teaseri, hər üç filmi özündə birləşdirən bir teaseri var. Onu təqdim edək tamaşaçıları izləyək, sonra söhbətə başlayaq. Yalan elədilər. Kim? Dünən gətirilən əsgərdir. Xüsusi təyinatlardandır. Hoş gelmişsiniz. Ha, vaktan da görüşmüyoruz. Taksir bizdedir. Hekayələrinin dünən bugün sabah adlı başlığı ilə müəyyən bir teaserini izlədik. Üç filminin teaserini birləşdirən bir anons oldu da demək olar ki, elə deyilmi? Təbrik edirik hər birinizi. Təbrik edirik hər birinizi. Çox da maraqlı olacaq. Buradan çağırış edirik ki, fevral ayının ikisindən mütləq ki, kino teatrlarda izləyin. Gülay xanım sizdən başlayacaq. Çünki inanıram ki, bizim bəylərimiz də elə onu istəyirlər ki, ilk olaraq siz təəssüratlarınızı bölüşün, yavaş-yavaş hamı öz fikrini bildirsin. Arxa cəhpə, eləmi? Bəli. Yəni, ümumiyyətlə, kino sahəsi hamımız bilir ki, çox çətin və ağır sahədir, həqiqətən. Bu işin öhdəsindən gəlmək də özü böyük bir həm mənəvi, həm fiziki güc istəyir də, həqiqətən. Və bu mövzu elə bir mövzudur ki, hər bir vətəndaşın ağır, yaralı yeridir. Ona görə mən də əlimdən gəldiyi qədər ilk olaraq onu yaşamağa çalışdım ki, hər birimiz bunu yaşamışıq. Ondan sonra əlimdən gəldiyi qədər çəkilişdə həm mərhələlərdən ibarətdir də kino bilirsiniz. Birinci pre-production mərhələsi olur, hansı ki hazırlıq mərhələsidir. Biz hazırlıq mərhələsində bütün komanda olaraq çox əziyyətlə çalışdıq. Mən belə düşünürəm ki, ümumiyyətlə hazırlıq mərhələsində kinonun yaxşı hazırlanması, hər bir işin vergülünə qədər işlənməsi, o nəticədə filmin yaxşı çəkilməsinə bəli. Hər çətin məqam hansı andı? Ümumiyyətlə, bu kastingi elan olunan andı mı, yoxsa senaryo? Məndə uşaqlar var idi çəkilişdə, ən çətin məqam oydu. Belə deyim də, bundan əvvəl mənim 4 qısa metrajlı filmim olub.
universitetdə oxuduğum müddətdə kurs işi, amma bir diplom işim olub. Bu mənim ilk professional olaraq debüt işim oldu. Amma nədənsə şansıma həmişə uşaqlarla işləmək düşüb, senarilərdə olsun falan. Bu ağır mövzuda da uşaqlar var idi. Ən çətin mərhələ uşaqların seçimi idi. Bu arxa cəbhənin senar müəllifi kimdir? Özüm mənim, həm də rejissoru özüm mənim, bəli. Və uşaqların seçimində çox əziyyətli oldu. Ən vaxt aparan hissə də oldu. Amma elə bir şans gətirdi, elə uşaqlar çıxdı ki, qarşıma həqiqətən uşaqların hər birinin də burdan valideynlərinə təşəkkürümü bildirmək istəyirəm. Valideynlər də onların üzərində çox işlədilər. Əməyi keçən hər bir kəsə. Əslində, qalsın, bilirsiniz, siz danışdıqca mən onu düşündüm ki, baxın, bu film çəkilişləri zamanı bir az daha şanslısınız. Əvvəlki illərə nəzər salsaq elə. Bilirsiniz nə üçün? Çünki biz artıq doğrudur. Biz qələbə zəfər çalmış bir xalqıq və içimiz artıq rahatdır ki, çünki işğaldan artıq o torpaqlar azad olunub, bütün şəhidlərimizin qisası alınıb, düzdür. Bəli, bəli. Filmin çəkilişləri zamanı eyni hissləri bərabər yaşamışsınız, amma nəticəsi ən əsası gözəldir. Gülah xanım, biz əlbəttə ki, bütün rejissorlarla danışandan sonra ən son sualı ünvanlayacağım sizə. Hal-hazırda istəyərdim ki, Qulu Əsgərovla danışaq. Mübariz bəli, bu Qulu Əsgərov adı sizə heç nə demir. Bizim dəyərli sənətkarımızı xatırladır. Yox, Qulu Əsgərov Azərbaycan musiqi tarixində özünün önəmli yeri var. Eyni ailənin üzvüdür, nəvəsidir. Mən elə də hiss elədim ki, xoş gördük, əzizim. Sağ olun, çox sağ olun, Allah razı olsun. Sizin filmin adı nə gedir, nədir, nədən danışır? Bax, bu da var idi. Hasar filmi Qarabağ azadlıqda, işğaldan azad olunandan sonra ora qayıdan vətəndaşlarımızdan bəhs edir və onlar bir ailə qayıdır öz doğma yurduna və görür ki, virandır, dağılıb və qonşusu da erməni qonşusu ilə, əvvəlki erməni qonşusu ilə yenidən bir yerdə yaşayır. Bəli, bir araya gəlir və tədricən Azərbaycanlımız öz yurdunda yaşadığıca oranı bərpa edir, gözəlləşdirir. Çox gözəl bir mövzu toxumuşdur. Yeri gəlmişkən elə bu filmdə, qısa metrajlı film festivalında birinci yeri tutur. Beynəlxalq. Azərbaycanda bəli. Azərbaycanda təbrik edirik sizi. İnanın ki, tamaşaçılarımız bu filmə baxandan sonra rejissorun nə demək istədiyini daha rahat bir şəkildə anlaya biləcək. Çünki bəzən təqdim etdiyimiz materiallar, sözlər üst-üstə düşə bilmir. Çünki hər bir tamaşaçı kino sevər, izlədiyi filmi tam başqa bir yerdə nöqtəsini tutur. Rejissorun ağına da gəlməzdi ki, məsəl üçün, bu nüans tamaşaçının daha çox diqqətini çəkə bilərdi. Çünki əsas ana xətt qalır. Mənə elə gəlir ki, izləsələr daha yaxşı olacaq. Razıyam sənə. Məzar, sənə də xoş gördük. Mən də sizi dəvətə görə çox sağ olun. Tamaşaçılar salamlayıram, gözəl sənətkarımız salamlayıram. Belə deyim ki, bugün mənim üçün kiyat fəxirdir, çünki həm mənim filmə verilən qiymətə görə, bura dəvətə görə və ən əsası da gözəl sənətkarımızla bir studiyada olmaq mənim üçün böyük bir fəxirdir. 5 illik yubileyini də qeyd edirik burada. Həminətə, yubiley günü mən bunun üçün çox fəxir edirəm. Filmə gəldikdə isə mən çoxdan istəyirdim ki, belə bir film çəkim, film müharibə haqqında olsa, amma filmdə müharibə olmasın. Yəni, mənim yolum melodram janrıdır. Və çox axtarış elədim, senar müəllifi özüməm. Yəni, istəyirdim elə bir şeydə həm içərisində məhəbbət olsun, həm Qarabağ mövzusu olsun və sonda belə bir materialı ortaya qoya bildim. 39 dəqiqəli bir iş ərçəyə çıxdı. Bəli. Gözəl məkanda çəkildi, yəni biz film Daşkəsəndə çəkilib və gördüyünüz kimi film teaserdan gördünüz Akif müəllimdən bir işlədir. Yəni, bu gün mən burada təkəm, amma bilirsiniz ki, kino komanda işidir. Yəni, mən bu dəqiqə hamının adından danışıram, tək öz adından danışa bilmərəm. Çünki filmdə çox adamın əziyyəti keçib, xüsusən də Akif müəllimin. Gəl, belə eləyək. Akif Rüstəmovu buradan salamlayaq. Akif Rüstəmov Azərbaycan filmində xüsusi imzası olan bir sənətkarımızdır. Dərdi insandır, çox təvazükar bir insandır. Hətta mənim kinoya gəlişimdə ilk debut filmim Küçələrə su çəkmişəmdir. Hətta onun böyük bir rolu olmuşdur. Çünki institut illərindən tələbələri axtarır, tapır, izləyir.
ve lazımı olan anda həmin o filmlere dəvət edir. Akif Rüstəmov Azərbaycan kinosu için büyük bir sərvətdir. Buradan Akif müəllim salamlayırıq, can sağlığı arzulayırıq. Təbrik edirik. Həmin o teaserda biz bir axsaqqal nurani bir kişi görürük. Məhz Akif Rüstəmov. Həmin bayaq onu biz baxarkən Elnur təbii ki onu xüsusilə çox sevinirəm. Çünki ekranı sevmir. Televiziyanı sevmir. Bilmirəm, hansısa bir veriliş hazırlamışdı onunla bağlı. Yəni, tarixdə qala biləcək çox dəyərli bir insandır. Kino ilə məşğul olanlar o insanı çox yaxşı tanıyırlar və çox sevinirlər. Ona görə söylədik, yaxşı ki çəkmişsiniz. Yaxşı ki çəkmişsiniz. Əlavə edeyim, Akif müəllim mənə dedi ki, yox, mən çəkilmək istəmirəm. Mən dedim, Akif müəllim çəkilmişsə, mən filmi çəkmirəm. Dedi, doğrudan deyirəm, hə, doğrudan saxlayırıq. Ondan sonra razılıq verdi. Yəni, sağ olsun ki, qısa bir roldu, amma onu çox gözəl bir formada canlandırdı. Filmin qısa olması bir o qədər önəmli deyildi, əsas məqsəddir. Təbii ki. Məzmundur və tamaşaçı çatdırmaq istədiyiniz o fikirlərdir. Və deyim ki, biraz müqayisə eləyim. Qısa film, əgər müqayisə eləsə, bir necə ki, biz anekdot danışırıq, yəni başlanıcı sonu var. Bu bir epizodlu bir, yəni bu qısa bir zamanda fikri çatdırmaq təbii ki, çətindir. Hətta daha çətindir. Çətindir, təbii ki, çətindir. Çünki tamaşaçılarımız qolu gələrkən izləməyə, yəni hər üç hekayəni, dünən, bugün, sabah Qarabağ hekayələrini nə oradan hiss eləyib getməlidirlər? Yəni, hər üç rejissorun çatdırmaq istədiyi ana fikir nədir? Birinci özümdən deyim, filmdə mesajlar çoxdur, Hasar filmində. Əsas mesajlardan da biri humanizmi təbliğ eləmişik. Humanizm Azərbaycan xalqı, humanist xalqdır. Filmdə də bu görsətmişəm bunu. Və əsas ortada olan hasar, hasar bir metaforadır. Bəli. Yəni, o hasar hər birimizdə olmalıdır. Əslində, mən bir şey deyim. Hasar deyiləndə ilk alıma gələn Ədil İskəndərovun yeganə çəkdiyi bir film var, Əhməd Ardadır ki, o arada birdən-birə peyda olur, birdən-birə itir. Gülər xanım, sizin də fikrinizi qısa eşidək bu mövzu ilə bağlı. Mən deyə bilərəm ki, əsasən orada müharibənin, ümumiyyətlə, yer kürəsində gedən bütün müharibələrin insanlara vurduğu yaranı ən çox insanlara çatdırmaq istəmişəm. Bəli, bəli, hər bir kəsə vurduğu ziyanı. Bu, əslində, beynəlxalq bir tamaşaçıya, bütün hamıya aydın olmalı bir məsələ olmalıdır. Və ən çox ona toxunmuşam burada, belə deyə bilərəm. Hamıya deyərəm ki, baxsın və onda başa düşəcəklər ki, nə demək istəyirəm. İkisində mütləq gedib hamımız baxmalıyıq. O ki, qaldı Məzahirə, bu ünvanladığım sualı Məzahirdən cavab. Məzahir, sənin filminin teaserini ayrıca təqdim edirik. Məhz Akif müəllimin adı hallandığına görə bir də gəlin izləyək. Bərabər izləyək. Mən sizi görəndən sizə vurulmuşam. Hər dəqiqə, hər an sizi fikirləşirəm. Büyüm mənə eşq elan elədilər. Sizə məktub yazacağım. Mütləq. Nadir, sənə dedim ki, yazacaq. Unutmayıb mənə. Üzüm deyim, mən həmişə elə bilirdim ki, sən məni sevmişsən. Sən də axır vaxtlar təkcə ondan danışırsan. Bizim başqa dərdimiz yoxdur. Nədir, yoxsa mən ona qısqanırsam? Könüllülərə yazıldım. Gedirəm davaya. Sən getsən, mən nə edirəm? Gözüm yumub açacaqsın. Qayıdıb gələcəm də. Əlvida dostum. Sizə məktublardan danışdıq. Xatırlatmaq istəyirik. Bu bir ayrı seçkili deyil. Sadəcə olaraq teaseri ümumilikdə təqdim etdiyi və Akif Rüstəmovdan danışdıq. Çünki həyatını kinoya bağlayan bir insan idi ki, geniş fikirdə çatdırdıq. Və bizim ən əsas məqsədimiz odur ki, hər üç istedadlı rejissorlarımıza uğurlar arzu edək. Çox sağ olun. Uğurlarınız bol olsun deyirik sizə. Çünki kişilər bu janrda, yəni quruluşçu rejissor olaraq çətinliklərə dözərək çalışırlar. Amma xanım üçün quruluşçu rejissor olmaq bir daha da çətinliklər yaradır. Çünki bunu qulu yaxşı başa düşər və yaxud məzari yaxşı başa düşər. Odur ki, seçdiyiniz peşədə sizə uğurlar arzulayırıq və daim Azərbaycan televiziyası bütün gənclərin yanında olduğu kimi sizin də yanınızdadır. Bir daha çağırış edirik ki, F
fevral ayının ikisində. Mütləq bütün kinoteatrlarda bu qısa metrajlı filmlər yayınlanacaq. Odur ki, mütləq baxın, baxmağa borcumuzdur. Çünki bu bizim həyatımızdır, tariximizdir, dünəni, bugünün sabahıdır. Təşəkkür edirik bu mövzunu seçdiyiniz üçün. Amma gedməyin, çünki sonda bizim dəyərli sənətkarımız bugün 75 yaşını qeyd eləyən və hətta bir çox filmlərdə gözəl səsi ilə o filmlərə rəng qatan Mübariz müəllimdən məhz vətənpərvərlik ruhunda olan gözəl bir nəğməni təqdim edirik. Buyurun, buyurun. Anacan, atam gelir.
Değerli sənətkarımıza təşəkkürlər. Mən gənclərin yanındayım. Çünki onlar bizim gələcəyimizdir. Azərbaycan kinosunun gələcəyini istəyirsə gənclərə dəstək olmaq lazımdır. Eynilə də elə Gülay xanım sizə də aiddir. Və mən bilirəm ki, bu insanlar nə qədər öz sənətlərini sevirlər, seçirlər və yaratmaq istəyirlər. Bunun üçün də artıq fevral ayının ikisindən mütləqdir ki, Xədicə xanım. Tamamilə doğrudur. Bütün kinoteatrlarda yayınlanacaq. Odur ki, mütləq gəlin, baxın. Belə. Biz isə fasiləyə ayrılırıq. Fasilədən sonra yenə də sizinlə bərabər olacaq. Dəyərli dostlar, xanımlar, cənablar, bərabərik. Nə xoş bizə. Və təbii ki, dediklərimiz, arzularımız, diləklərimiz təbii ki, bitməyəcək, Mübariz müəllim. Allah sizə uzun uzun ömürlər. Tərifləməyək, içimizdən gələn o sevgini əslində etiraf edir. Əslində mən bir şey deyim ki, Mübariz müəllim, bu bizim düşündüklərimizdir, hissilədiklərimizdir. Sizə olan sevgimiz sizin ifa etdiyiniz. Bugün hələ kimlər sizi yada salmayacaq. Nəğmələrdəndir. Çünki bu nəğmələrlə o qədər doğmalaşmışıq. Bu nəğmələr bizim üçün o qədər əzizdir. Bax, məhz ifa etdiyiniz bu nəğmə olsun və yaxud digər vətənpərvərli ruhunda nəğmələr olsun ki, onun yaradıcı bütün heyətinə təşəkkür bildirir ki, bu bizim üçün hər bir şeydir, bu bir tarixdir. Baxın, bu torpaqlarımız işğaldan azad olundu, 44 günlük vətən müharibəsində hər birimiz dəstək oldu, dəyər verdi, arxa cəbhə olaraq biz bu nəğmələrimizlə ordumuza dəstək olurduq. Şəhidlik zirvəsinə yüksələnlər oldu, ruhları şad olsun. Vətən dedikdə biz hər birimiz bir olmağı bacarırıq artıq. Və ən son bizim şəhidimiz Orxan Əskərov da buradan ruhu şad olsun deyirik. Çünki Azərbaycan bir olmağı bacarır. İstər dünya Azərbaycanlıları, istər o taylı, bu taylı Azərbaycanımız, biz bir olmağı bacarırıq və bizim o nəğmələrimizin hər biri bizim üçün böyük bir ruhdur. Buna görə sizə təşəkkür bildiririk. Və əlbəttə ki, təbriklər sırasında bizim bir çox dəyərli insanlar var ki, hal-hazırda sizi təbrik edirlər, sizə təbriklərini çatdırırlar. Amma bir dəyərli insan var ki, Əməkdar İncəsənət xadimidir. Baba Vəziroğlu, xoş gördük. Hər vaxtınız xeyir olsun. Salam, salam mənim əziz dostlarım. Baba müəllim, sizin səsinizi eşitmək bu ayrı bir aləmdir bizim üçün. Amma bugün önəmli bir tarix yaşayırıq ki, xalq artistimiz Mübariz müəllimin 75 illik yubileyi qeyd olunur. Bilirdim ki, izləyirsiniz bizi. Amma istəyərdim ki, təbriklərinizi elə tamaşaçılarımız da eşitsin deyə səsləndirəsiniz. Buyurun. Bir daha deyirəm, salam əziz dostlarım. Çünki orada o studiyada olanlar hamısı mənim dostlarımdır. Amma bugün bizim böyük sənətkarımız, mənim gözəl dostum, 75 illik dostum, 75 illik dostum Mübariz Tağıyevin ad günüdür. Amma təbriklər hələ indi başlayır, bu davam edəcək. Bütün gün ərzində davam edəcək, dəfələrlə təbrik edəcəm. Amma ilk sözü deyirəm ki, eşq olsun bizim Mübariz müəllimlərimiz. İlk sözümüz, hər zaman salamlaşmağımız eşq olsunla başlayır. Eşq olsun o zaman. Eşqin içində hər şey var. Doğru. Səmimiyyət də var, dostluq da var, yaradıcılıq da var. Hər şey o iki kəlmə sözdə öz ifadəsini tapır. Doğrudan da Mübariz müəllim Azərbaycan milli estradamızın banilərindən biridir. Təbii ki, böyük Rəşid Beybutov məktəbini keçmiş bir sənətkardır. Bunlar öz yerində. Çünki bunları hamı bilir. Bizim bütün xalqımız sərhədlərin daxilində, sərhədlərdən kənarda yaşayan bütün soydaşlarımız, bütün Türk dünyası bunu gözəl bilir. Amma Mübariz müəllim mənim üçün əziz bir dostu, ailəvi dostumdur. Yaxşı günündə, çətin günündə çiyindaşıdır. Əsas mən bunları dəyərləndirəm. Yenə deyirəm ki, sənətkarlığın olsa da hamımız bilirik də. Mübariz müəllim. Azərbaycan milli musiqimizin tarixində nə cür önəmli bir rol daşıyır, onu biz bilirik. O zaman eşq olsun dostlara, baba mənim. Eşq olsun, eşq olsun. Yenə deyirəm, təbriklər hələ davam edəcək. Hələlik bir sabahın xeyir deyirəm, əziz dostum. Çox təşəkkür edirik. Təşəkkürlər. Sizin səsinizi eşitmək hər zaman xoşdur. Mübariz müəllim, görürsünüz, vətən haqqında deyirsiniz, mahnı oxudu. İndicə oxuduğum mahnı məni çox kövrətdi. Leyla xanım Əliyevanın sözlərində Kamalın yazdığı mahnı idi Vətən Savaşı. Görürsünüz, müharibənin nə demək olduğunu bir neçə dəqiqə ərzində bütün onun faciələrini, qələbəni, hamısı müharibə nə demək olduğunu 3-4 dəqiqənin ərzində bütün xalqa çatdırdı. Bir daha
Əziz dostumu təbrik edirəm, var ol deyirəm, yaşa deyirəm əziz qardaşım. Sağ ol, sağ ol baba, çox sağ ol əzizim. Sağ ol əziz qardaşım, minnətdaram. Bir daha eşq olsun. Minnətdaram, çox sağ olun. Xatırladırıq ki, məhz telefon zəngi ilə dərhal canlı yayımıza qoşulan Əməkdar İncəsənət xadimi çox dəyərli bizim şairimiz, baba Vəziroğlu idi və müəllimimizin, yəni mübariz müəllimin ifa etdiyi bütün nəğmələr bizim üçün doğmadır, əzizdir və ifa olunan bütün nəğmələrdə insan özü üçün bir tarix, bir hekayə formalaşdırır. Əslində günlərə yeni başlayır, təbriklər davam olunacaq, amma bizim növbəti qonağımız da buradadır. Gülnarə xanım Əkbər var bugün bizimlə bərabər. Xoş gəldiniz Gülnarə xanım. Xoş gördük. Nə xoş bizə ki, bugün bizimlə bərabər. Bugün sənətkarımızın 75 illik yubileydi və mövzuları elə seçmişik ki, sağlam həyat, sağlam ruh demək istəyirik. Pis vərdişlərdən uzaq dayanmaq lazımdır. Elə pis vərdiş deyəndə də ilk ağla gələn nədir? Tütün məhsullarına yox deyirik. Bəli. Biz onlara yox deyirik. Və bugün də bizim dəyərli psixologumuz... 25 ildir yox dedim. Nə gözəl. Əziz psixologumuz, məhz ona görə bu mövzu üçün Gülnarə xanımı dəvət etmişik ki, ondan başqa bu mövzu barəsində rahat danışa biləcək heç kim ağlımıza gəlmədi. Odur ki, çox sağ olun, çox sağ olun. Həqiqətən siz dediyiniz kimi artıq bu vərdişlərdən uzaqlaşmanın vaxtı gəldi. Tütün məhsullarının sağlamlığa nə qədər ziyan olduğu artıq hamı bilir. Hamıya xəbərdardır, amma yenə də tütünün istifadəsi çox yüksəkdir. Bu tütün məhsullarının istifadəsindən iki dənə məqam var. Birincisi, siqaret çəkmənin ziyanı, yəni həm nikotin, həm o kimyavi maddələr ki, ciyərlərimizə hopur və ona ziyandır. Bir də ki, nikotinin özünün asılılıq yaratması. Bunun üçün bu vərdiş çox çətin bir vərdişdir. Passiv siqaret içmək. Çox təəssüf ki, ən böyük zərər də bizim övladlarımız çəkir. Çünki valideynlər istifadə etdiyi təqdirdə istər-istəməz o qoxu, o tüstü, o duman onların da səhhətinə yansıyır. Və o kimyavi... Əgər bunun vacib olmadığını düşünürlərsə, mən onlara bir şey deyəcəm ki, məhz pandemiya dövründə ağciyərlərimizdən nə qədər əziyyət çəkdiyimizin fərqinə varmalıydılar ki, ağciyər bizim üçün nə qədər önəmlidir. Və siqaret çəkənlər, məsələn, bu xəstəliklərdən daha çox əziyyət çəkdilər. Bunu hamımız da bilirik. Sadəcə bu bir asılılıq olduğu üçün sadəcə iradə gücü ilə, qərar verməklə bundan azad olmaq çətindir. Çünki siqaret çəkəndə və ya başqa tütün məhsulunu istifadə edəndə o sizə qısa müddətli rahatlıq verir və bu insanı alladır. İnsan, məsələn, siqaret çəkmək istəyir, bir siqaret içir və qısa müddətli bir rahatlıq istəyir. Amma uzun müddətli fəsad çox çətin olur, çox zərər vericidir. Bunun üçün sadəcə siqaret çəkməni dayandırmaq deyil, sizi bu siqaret çəkməyə vadar edən problem nədir? Onu ortalıqdan qaldırmaq lazımdır. Çünki əgər siz düşünürsünüz ki, mən tütün məhsulunu istifadə edim, rahatladım, fokusumu düzəldim, bəziləri belə bir mif var ki, apetiti azaldır, iştaha azaldır. Amma əgər sizin müəyyən bir stresiniz varsa həyatda, bu stres daim sizi bu vərdişə yönləndirəcək. Bu sadəcə bəhanədir, bilirsiniz, bu asılıqdan canımızı qurtarmaq üçün. Bəzən deyirik ki, həm problemlərimizi sanki uzaq tutur məndən, düşüncələrimi yayındırır. Amma əslində qalsa bu elə deyil. Hətta bilirsiniz, yəqin ki, dəfələrlə bunu təkrar etməyə gərək var ki, çünki istifadəçilərin sayı günü-gündən artır. Baxın, 20-dən çox xərçəng xəstəliklərin yaranması səbəbidir. Daha sonra artıq bayaqlarla elini onun söylədi, ağciyərlərimizə birbaşa təsiri var. Əsasən də övladlarımızın sağlam yetişməsi üçün çox böyük bir təhlükə var, dəyərli dostlar. Və əlbəttə ki, hamilə qadınları da bu siyahıya aid eləyəcəm, amma təəssüf ki, nə qədər bu zərərli vərdişlərdən əl çəkməyəcəyik, biz mütəmmadi olaraq bu haqda çağırışlar etməliyik, danışmalıyıq ki, yavaş-yavaş artıq bu zərərli vərdişlərdən tamamilə canımızı qurtara bilək. Amma çox təəssüf ki, nədənsə heç demək olar ki, köməyə yoxdur. Yox, köməyə var, azalır. Baxmaq, üzərində şəkillər var. Azalma var, deyir. Azalma var, çünki artıq qapalı məkanlarda siqara içmək icazə verilmir. Bu özü böyük bir addımdır. Artıq heç olmasa passiv siqaret çəkməkdən azad olmuşuq. Çoxdan var artıq. Bu xəbər bizim hər birimizi sevindirdi. Bəzən məktəbli uşaqlar özlərini böyük kimi hiss eləmək üçün birinci siqaretdən başlayırlar, amma bu da yanlışdır. Çalışaq ki, sağlam həyat sürək. Çünki sağlam nə qədər yaşasaq, o qədər gözəl olsun. Elə deyilmi?
Tamamilə doğru dediniz və yeni yetmələr məsələn modellərə baxıb, yəni öz seçdiyi avtoritetlərə baxıb onlardan öyrənir. Əgər avtoritetlər bugünkü tanınmış insanlar siqaret çəkməsələr, sağlam həyat tərzini mübariz nümunə. Bəli, bax mübariz müəllim neçə il dediniz artıq? 25 il. 25 ildir. Yəni bu özü çox gözəl bir nümunədir. Göstəricidir, doğrudur. Və bu örnəkdir. Odur ki, əziz bizim tamaşaçılarımız, gənclərimiz bizi izləyənlər bilir ki, hal-hazırda da tətildir ya. Tamam, uşaqlar hələ tətildədirlər, o bizi izləyirlər. Ona görə də bu pis vərdişlərdən uzaq qalın, heç o ətrafda da fırlanmayın. Yaxşımı? Biz beləcə təşəkkür bildiririk. Günar xanım, nə yaxşı ki gəldiniz. Çox sağ olun. Çünki hər bu belə gözəl qalın. Çox sağ olun. Bu mövzu elə həssas bir mövzudur ki, bunu mütəmadi səsləndirməliyik və bu gündə bizim dəyərli sənətkarımızın yubiley günündə də bax siz bizimlə bərabər oldunuz. Mübariz müəllim, sizə can sağlığı arzulayırıq. Və xatırladır ki, hal-hazırda da tamaşaçılarımız gün başladığını izləyirlər, amma unutmayın ki, siz gün başladı ya. Bizim ev mebel şəhərinin sponsorluğu ilə baxırsınız. Bəli, tamaşaçılarımız, bax beləcə danışdıq. Qonaqlarımıza təşəkkürlər. Unutmayın ki, Azərbaycan televiziyasının təqdim etdiyi verilişlər 24 saat ərzində sizə təqdim olunur. Amma saatın tamamında xəbərlərin yeni buraxılışı sizə təqdim olunacaq. Sonda isə... Əlbəttə ki, dəyərli sənətkarımızın ifasını dinləyəcək. Bir daha sizi təbrik edirik. Səmimi qəlbdən, bütün kanalımız adından, heyətimiz adından. Çox sağ olun. Və sonda da mən Xədicəyə təşəkkür bildirərək, tamaşaçılarımıza böyük bir sevgimizi buradan bəyan edərək, gözəl bir nəğmə ilə sizinlə sağolaşırıq. Filmlərdən danışdıq. Elə gəlin, ən çox sevdiyimiz filmlərdən birinin nəğməsini Mübariz müəllim özü səsləndirsin. Buyursun.